Respublikanın hər yerində olduğu kimi Quba rayonunda da yeni məktəb binaları tikilib və ya əsaslı təmir olunub. 2021-2022-ci tədris ilində şagirdlərin istifadəsinə verilən belə yeni məktəblərdən biri də Bayram Şxəmirov adına Zərdabi qəsəbə tam orta məktəbidir. 850 şagird yerli yeni məktəbin açılışında Heydər Əliyev Fondunun, Azərbaycan Respublikası Təhsil Nazirliyinin, Quba rayon icra hakimiyyəti aparatının nümayəndələri, hüquq mühafizə orqanı əməkdaşları və digər rəsmi şəxs Eləcə də Zərdabi qəsəbəsindən olan 1-ci və 2-ci Qarabağ müharibəsi iştirakçıları, şəhid anaları iştirak edib. Açılış mərasimi ilk olaraq dövlət himninin səsləndirilməsi ilə başlayıb. Dövlət himni səsləndirildikdən sonra Quba Təhsil Şöbəsinin rəhbəri Rüfət Hacıyev çıxışı üçün ilk sözü Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevə verib. Son dövrlərdə təhsil sahəsində nəzərə çarpacaq inkişafdan danışan rayon rəhbəri quruculuq işlərindən də bəhs edib. Təhsil Nazirliyinin Ümumi və Məktəbə qədər Təhsil Şöbəsinin müdür müavini Orxan Abbasov da öz çıxışında məktəb kollektivini yeni məktəbin açılışı ilə bağlı təbrik edərək vurğulayıb ki, bu gün Azərbaycan məktəblərində yeni dərs ilindən tədris olunacaq, zəfər tarixini öyrənəcək olan şagirdlər də, bu dərsi şahidi olduğu və yaşadığı tarixi keçəcək olan müəllimlər də çox xoşbəxtdirlər. Məktəblilərin vətənə, Azərbaycan bayrağına, müəllimə həsr olunan şeirlərinin ardından açılışın rəmzi simvolu olan qırmızı lent kəsilib. Yeni məktəb binasının açılışında iştirak edən qonaqlar 3 mərtəbədən və 3 korpusdan ibarət olan təhsil ocağının inzibati binası ilə tanış olublar. Məktəb zəruri mebel və vadanlıqlarla, fən kabinetləri və laboratoriyalar əyani vasitələrlə tam təchiz edilib. 3 mərtəbəli məktəb binasında 40 sinif otağı, fizika, kimya, biologiya laboratoriyaları, informatika otağı, kitabxana, yeməkxana, akt zalı, idman zalı və açıq idman meydançası var. Rayonumuzda son 3 il müddətində 30 yeni məktəb binası tikilib istifadəyə verilib. Bu məktəb binalarını həm modul məktəblər əhatə edir, eyni zamanda bugün açılışını etdiyimiz, gördüyünüz bu möhtəşəm Zərdabi qəsəbə tam orta məktəbin binası kimi digər məktəblər də tikilib. Bu müddət ərzində 25 yeni modul məktəb binası tikilib və biz növbəti həftələrdə rayonumuza yeni inşa olunmuş 2 modul tipli məktəbin Qırız və Şuduq kəndlərində inşa olunan məktəb binalarının açılışını edəcəyik. Bu günə qədər Zərdabi məktəbliləri 1975-ci ildə inşa olunmuş 32 sinif otaqlı köhnə məktəb binasında təhsil alırdılarsa, artıq yeni, geniş və yaraşıqlı məktəbdə təhsillərini davam etdirəcəklər. Məktəbimiz 76-cı istifadə verilmişdi, yarı tikili halda. Heç bir istilik sistemi yox idi, ancaq odun peçləri idi. Hər ildə bəli, istər istəməz, normal istilik olmadı şagirdi təhsil alması üçün. Lakin indi müəllim məktəbimizdə, həmin yeni məktəbdə istimə sistemi mövcuddur. Yəni ki, şagirdi rahat oxuyub təhsil alması üçün dövlətimiz tərəfindən hər cür şərait yaradılmışdır. Xatırladaq ki, məktəbin ümumi ərazisi 2 hektardır. Bina mövcud tikinti norma və qaydalara uyğun 9 ballıq zəlzələyə davamlı inşa edilib.